qulağına sələvat. Allahumma salli ala Muhammad və ali Muhammad. Bu gün bu günlərisi ağamız Musa Kazım ağanın şəhadətə yetdiyi gündür. Bütün imamlarımız, məsumlarımız, 14 məsum hamısı zülmünə şəhadət çatdığı kimi əzab, əziyyətlə şəhadətə çatan ağalarımızdan biri də Musa Kazım ağamızdır. Bilirsiniz ki, 11 il, nə az, nə çox, 11 il zindanlarda, özdə nə cür zindanlarda, indiki dövrün zindanlarında yox, hamısı yeraltı, nəmişlik, qandal əlində, qolunda, boğazında olan halda 11 il zindanda səhvliklər. Ağamızın atası bilirsiniz, İmam Cəfəri Sadiq əleyhissalam olub ki, anası da Həlimədir, ya Həmidədir bu adlı. Həmidə. Həmidə xanım olubdur, çox imanlı bir qadın olubdur. Bu ailədə dünyaya gəlibdir. 20 yaşında da, 21 yaşında da deyil, atası Cəfəri Sadiq əleyhissalam şəhadətə çatıb və 20-21 yaşlarından ağamız imamət kürsünə əyləşibdir və 35 il imamlıq edib. 55 yaşında, bugünkü gündə Bağdaddə şəhid ediblər, vəfat eləmib, şəhid ediblər, çox zülmünə, zülmünə, zalımcasına şəhid ediblər ağamızı. Ağamızın dövründə çox çətinlikləri olubdur, bilirsiniz. Cəfər Sadiq ağanın dövründə ağamız çox tələbələr yetirib, Musa Kazım ağa da atasından sonra bu işi davam elətdiribdi, qoymayıb atasının çırağı sönsün, çoxlu tələbələr yetiribdi. Ondan sonra başlayıblar ağamızla güclü şəkildə açıq aşkar mübarizə aparmağa Mənsur Dəvənqani, Allah ona lənət eləsin. Amin inşallah. Dəvanəqi. Ağamıza başlayıbdı zülmlər eləməqə. Onu Mədinədən gətiribdi Bağdada. Bağdada onu nətədir, nəzarət altında saxlayıbdı. Zindanda. Zindana axır ömrü 11 ilin salıb zindana. Ağamızın dövründə bülüsüz. Həx əhli deyilən Hüseyn adında Hüseyn İbni Əli, İmam Həsən nəslindən Musa Kazım ağamızın yaxın qohumlarından olan Hüseyn İbni Əli adlı bir şəxs, bunun da Mənsur Dəvaniqin dövründə atası, əmisi, anasının əmiləri, dayıları şəhid olunmuşdur. Nəyə görə? İmam nəslindən olduğuna görə, imamlara dayaq olduqlarına görə vəhşicəsinə onları şəhid eləmişdir. Buna görə fəxr əhli deyilən Hüseyn qiyama vəxt axtarır. İmam Musa Kazım əleyhissalamın dövründə özünə münasib vəxt görüb qiyam eləməyə başladı. Hansı ki Musa Kazım ağa ona dəfələrlə demişdi imam idi ki, bu qiyamda sən ucuzacaqsan. Ancaq buna baxmayaraq həmin fəxr əhli Hüseyn öz fikrindən dönməmiş, ən azından deyib ki, bu namərdlərdən bir xeylət cəhənnəmə vasitə edib, evə qoy mən təş şəhid olun dinimiz uğrunda, imamlarımız uğrunda. Musa Kazım ağa gör ki, bu fikrindən dönmür, buna nətəd edər, bəzi planlar verdi, bəzi şeyləri başa saldı və dedi ki, şəhid olmağın məsələ qəbəqçədən demişəm, ancaq ruhdan düşmür. Rast ki, qiyam eləyirsən, ruh yüksəhliyi ilə qiyam elədi. Həmin Hüseyn qardaşlar qiyam elədi, xeylə o kafirlərdən deyək. Cəhənnəmə vasil eləyəndən sonra şəhid oldu, onu şəhid eləməklə əlçəkmədilər, onun qohumlarından çoxlu sayda insanları vəhşicəsinə şəhid eləyib, onunla da rahatlaşmadılar. Bir neçə gün onların ölüsün dəfn eləməyə qoymadılar, ondan sonra götürüb hamısı başlarını kəsdilər. İmam Musa Kazım, imamlar deyirəm də hamısı, İmam Rızan da dövründə bilirsin nə boyda İmam Rızan əhləyalından qırıblar. Yəni, imamlarımızın hamısı deyil, zülmə məruz qalırlar. Deyir, Musa Kazımdan sonra gələn imamlarımızın hamısı deyirdi ki, İmam Əliyə nəqi, təqi, İmam Hüseynin Kərbəlasından sonra ən ağır ikinci bir imamsın Kərbəlası bizə bu dəvanəqi yaşatdı ki, həmin o fəx əhlin şəhid elədilər. Çox hayla zülmlərindən onları şəhid elədilər. Uzun müddətdə dəfn eləmə qoymayıb, başların bədənlərindən ayrıldılar. Həmin qiyamdan sonra Dəvanəqi Uşey artıq and içmişdi ki, Musa Kazımı qətlə yetirəcəyəm, arzusuna çatmadı. Tez bir zamanda cəhənnəmə başın oldu, onun dalınca Hadi ləqəbli bir dənəsi onların nəslindən gəldi hakimiyyətə və o da
dəvani ki, siyasətin yürütməyə başladı və güldü ki, bu iş işin başında duran İmam Musa Kazım un proqramıdır və o da and içdi ki, imamı hökmən qətlə yetirəcəm. O da bir il cəmi hakimiyyətdə qaldı, lənətli Harun Ər-Rəşid gəldi hakimiyyətdə. Allah ona da lənət eləsin. Amin inşallah. Gələn kimi imamı Bəğdətdə zindana saldırdı, öz elə zindanlara saldırdı ki, zindan başlandı, hamısı imamı istəməyən kəslər olurdu. Musa Kazım ağamızın üstü, Kazım yəni, qəzəbi udan, acığı udan, bilənçi bir iləqəb, yəni o qədə təmkinli insan idi. Bunun düşmənlərin zindana salmasına baxmayaraq, 3-4 gündən, 5 gündən sonra gəldi ki, həmin zindan başı ilə, başı imamla çox belə şirin şəkildə söhbət edir, onun dediklarına qulaq asır, demək olar ki, onun tərəfdarlarına çevirdi. Bunlar gördür, bir neçə, iki dənə zindan başı Harun Ər-Rəşidə məktub yazır ki, xahiş edir, imamı bizim zindanımızdan başı yapasın, yoxsa biz onu açıb azad bırakacaq. O elə bir şəxsdir ki, bizdən, biz ondan heç bir onun orada qalmasını bir əməl görmürük. Namazları nədir, qulaq asırıb, bizə qarşı ilə Harun Ər-Rəşidə və s. şəxsləri qarşı bir dənə olsun lənət zəd eləmir, əncək Allahdan bağışlanmağını istəyir, ahirətini istəyir, dua edir. Bu şəxsi biz zindanda saxlayan var. Buna görə də Harun Ər-Rəşid bunu 3 dənə zindan dəyişdirir, görür ki, ləy xeyri yoxdur, hansı ki, üçün də imamı istəməyənlər zindan başı edir, başqa zindan yoxdur, imama düşmən kəsilən zindan. Buna görə məcbur qalıb imamiz belə zindanda da zəhərlənməsinə fərman verir. İmami həmin o Bəğdadın yeraltı zindanında zəhərləyirlər. İmam orada bilirsiniz də hazır məclislərimizdə də deyibdir imamət elmi ilə gəlib evinə. Gör nə hala salırlar imami 11 il zindan ərəfəsində. Öz doğma qızı Tuval 2 dəfə baş veribdir. Bir xanım Zeynəbi öz doğma əri tanımadı. Gəldi Kərbaladan, əsirlikdən bir il cəmi getmişdi. Öz əri xanımından soruş ki, Zeynəbi görməmisiniz? Dedi, ayam oğlu, elə Zeynəb mənim. O dərəcədə zülmə məruz qalır. Görün, məsumlarımız bizim nə dərəcədə zülmlərə qalıblar. Öz həyat yoldaşı, öz xanımın bir il geçəndən sonra tanımadı. Həmin Musa Kazım ağamızı da öz doğma qızı qapını açdı. Mətəl qadı dedi, ay qarış, sən ev əyası nəxtardın, ev əyası burada yoxdur. Elə belə ki, atasın gəldi soruşmara. Dedi, qızım, mən elə sənin atan bu evin əyasıyəm. Görün, imamı nə hala salmışdılar. İmamlarımız elə zülümlərə məruz qalıblar. 11 ilə deyil, hər yeri zincirlərin, qandallardan sümükləri çıxmışdı, bu hala düşmüşdü. Nəysə, bugünkü gündə Rəcəbin 25-də ağamız şəhadətə uğradı. Allah onun qatillərinə lənət eləsin. Amin inşallah. Allah bütün müsəlmanlara zülm edənlərin bəlasını versin. Amin inşallah. İslamın düşmənləri zəlil eləsin. Amin inşallah. Bu günlərcə görürsünüz, bir dənə də əlavə İslam üçün, müsəlmanlar üçün bir dənə gündür ki, hansı ki, aldatmaq zarafat günü deyirlər. O zarafat da müsəlmanların çənək başında sınıbdır. Elə əzəldən müsəlmanların başında çənək sınır, bugünkü gündə də sınır. Deyirəm, 15-ci əsrdə. Adı yadımdan çıxdı, vəxtim olmadı bir mərəxli. Nəyəsə, adlar mərəxlidə. Müsəlmanlar xristiyanlarla müharibə qardı. Daha üçün müharibə yox, öz torpaqları qoruyurdular. Qalada, çəkilmişlər. Qalada xristiyanlar görür ki, bu qalanı almaq mümkün deyil. Müsəlmanlar çox belə əzminlə dayanıblar, mümkün deyil oranı almaq. Buların başçısı çox hiyləgər bir şəxs idi. Xristiyan. Bir əlinə xristiyan, axşam çağı, Qurani bir əlinə də İncili götürüb gəl qalan qabağına, oradan bir nəfəri çağırır, təbii ki, oran başçısın. Deyir, and olsun bu İncilə və bu da Quran. Sizin Quraninizə ki, sizə bugün dəyib dolaşmaq yoxdur, gəlin sülh imzalayaq. Bu adına onları toğluyur, qalanı açırlar, ad olur ki, sülh imzalayırlar, hamısın da ki, qala açılır. Hamı eşdədir, səhəri günü fərman verir ki, hamısın başları kəsilsin. Bəs müsəlmanlar deyir, sən İncilə, Qurana and içmişdin, deyir, mən 31 mart günü and içmişdim, bugün sizə dəyməyəcəm. Hamısın orada, Allah bilir, nə qədər insan var idi, hamısın başları kəsib şəhid edirlər. Bu da olur, müsəlmanlara bizə də gəlirlər, gəlirlər ki, zarafat. Zarafat olur.
bugün də bu 1 aprelin mənası nədir, harda yaranıbdır. Bu 1 apreldə də həddindən artıq çoxlu sayda müsəlmanlar şəhid olub, xristiyanlar da böyle bunu gülmək zərəfət günü qeyd ediblər. Allah müsəlmanların bir daha düşmənlərinə lənət eləsin. Amin inşallah. İslamın inşallah deyədiklə İmam Zaman əleyhinə bütün dünyada qalib gəlir. Amin inşallah. Amin Muhammed, inşallah. Ali Muhammedə sələvat. Allahümə salli ələ Muhammed və ali Muhammed. Vəcil fərəcəhu.